Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Sənədi bələdiyyə sənədidir. Ev yerləşir Sabunçu rayon Saxoz Ramanı qəsəbəsində 296 nömrəli məktəbin yanındadır. Yolu asfaltdır. Qeyd etdiyim kimi kanalizasiya sistemi də mərkəzidir. Ev orta təmirlidir. Qiyməti 45 min manat. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3 metrədir. Girişdə sağ tərəfdə hamam və sanitar qovşaq yerləşir. Təmirsizdir. Evin qiyməti 45 min manat. Yerləşdiyi yer Sabunçu rayon Saxoz Ramanı qəsəbəsində 296 nömrəli məktəbin yanındadır. Şəxsi özünə tikilmiş evdir. Girişdə solda qonaq otağı yerləşir. Pəncərələr həyətə baxır. Yolu asfaltdır. Kanalizasiya sistemi də mərkəzidir. Qiymət 45 min manat. Solda bir yataq otağı. Sağda ikinci otaq. Və dəhlizin sonunda sağda isə mətbəx yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Saxoz Ramanı qəsəbəsində 296 nömrəli məktəbin yanında 2 sot torpaq sahəsində şəxsi tikili 3 otaq həyət evi satılır. Qazı suyu ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Həyətə girişdə sol tərəfdə üzüm talvarı da var. Qiyməti 45 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.